günlərim, mən bu günlərim vermişil pişirdim. Bu vermişil çox deməli bir-birinə yapışmayan, yəni dəndən, bax bu cürə alındı. Bu videonu əgər izləmək istəyirsinizsə, yəni bu siz də istəyirsinizsə belə bir vermişil pişirəsiz, axıra kimi videonu izləyin, bişirək. Salam, xoş gördük bizim mətbəxin izləyiciləri. Hamınızı salamlayıram. Bugün mən vermişil qovurması, yəni vermişili elə necə pişirmək lazımdır ki, o dəndən qalsın. Yəni bu çoxsaylı xahişlər, yəni mənə tanışlarım da hansılar ki deyirlər ki, vermişili sən necə pişirirsən ki, səndə belə əzilmir, dəndən qalır. Bunun bir neçə püf nöqtələri var. Mən onları indi sizə başa salacağım, göstərəcəm. Əgər lazım olsa siz de özünüz evdə istifadə edərsiniz. Bunun üçün bizə lazımdır 300 gram deməli vermişildi. Bu vermişil bərk buğdan unundan hazırlanmış vermişildi. Bunu necə edirsiniz? Dükandan, mağazindən alanda baxırsınız, kulokun üstündə yazılsın bərk buğda unu. Yəni ki, o biraz elə bir ki, başqa cür yumuşaq olanda bunlar əzilir. Yəni bərk buğda unu olmalıdır ki, bu əzilməsin. Yəni bərk buğda unundan olan vermişildi. Ən kaçısını, yaxşı vermişil götürün ki, yaxşı alınsın. Heç sadə bir şey. Vermişili götürəcəyik, biraz üzərinə yağ töküb, qazanda qovuracağıq və sonra isə su əlavə edəcəyik. Deməli, qazı yandırırıq. Burada qazanın qızmağından ötürü elə bir şey lazım deyil. Yəni, qazan qızsın, qızmasın, fərqi yoxdur. Vermişilimizi tökürük, bax bura. Tökdük, tökdük. İndi bura duru yağdan biraz tökəcəyik. Sonra biraz da kərə yağı tökəcəyik. Əvvəlcə duru yağ tökürük qovuranda. Bir, iki, aha, üç. Bax bu 3 qaşıq duru yağla bunu qovuracağıq. Yanından da çəkilmirik. Yavaş-yavaş başlayırıq qarışdırmağa. O vaxta kimi qarışdırırıq ki, bunun rəngi biraz qızarsın. Deməli, hardasa bir 5 dəqiqə, 3 dəqiqə. İndi baxır da, bax mən özüm görür, bilmirəm indi kameradan görsənir. Yəni biraz rəngini dəyişir. Biraz rəngini dəyişdi. Artıq çox qızartmağa ehtiyac yoxdur. Ona görə ki, qızardan da daha da elə bir ki, rəngi tündləşəcək. Bunu belə qoyduq. İndi bura biz deməli su əlavə edəcəyik. Suyu da indi mən sizə göstərəcəm stəkan hesabı nə qədər. Deməli, hələlik bir stəkan tökək. Bismillahirrahmanirrahim. Aha. Deməli 2 stəkan su getdi bura. İndi duzunu da əlavə eləyək. Bismillahirrahmanirrahim. Hardasa bir çay qaşığı yarım da duz əlavə edirik. Biraz duzunu az əlavə edirik. Çünki vermişinin özündə də duz var da. Yəni o duzlu olur. İndi bu suyu necə eləyirik? Necə götürürük? Deməli suyu biz üzünə çıxana kimi götürməliyik əslində. İndi suyunu bir balaca yenə əlavə edəcəm. Suyu biraz çox olsun. Bax belə. Artıq suyumuz deməli necə var? Bax elə də qalmalıdır. Artıq su olmaz. Çünki o əzilir. Bir də nəzərinizə çatdırım ki, bu biraz gec bişən olduğuna görə xodunu azaldırıq. Çünki bərk buğda unundan olduğuna görə xodunu azaltdıq. Qazanın qapağını qoyacağıq və yanında duracağıq. Ola bilsin ki, köpüklənsin, daşsın. Yəni ki, biz ona nəzarət eləməliyik. Vəssalam, suyu çəkilənə yaxın biraz kərə yağı da vuracağım və dəmə qoyacağım. Deməli, hardasa bir 10 dəqiqədir. Bax, bu vəziyyətdə bizdə vermişir, bişir. Arada qarışdırmaq lazımdır. Baxın, bax, belə eləyirsiniz. Əgər bunun dibində suyu tamamilə çəkilibsə, görürsünüz necə artımlıdır. Özdə yapışmaq söhbəti yoxdur. İndi hələ biraz bunu mən dəmə qoyacağım. Lap gözəl olacaq. İndi bura nə edirik? İndi bura kərə yağı tökəcəm. Bu yaxlarım duru yağ tökmüşdüm. Duru yağı ona görə tökürük ki, dibi yanmasın. Kərə yağı. Baxır da indi kim necə istəyir. Mən məsəl üçün qaşıq yarımdan biraz artıq kərə yağı tökdüm. Və bir dəfə də qarışdırırıq. Duzuna da özünüz yenə baxın. Məndə məsəl üçün bəs elədi. Bunun özü vermişil duzludur. Çox, yəni duz tökməyə də ehtiyac yoxdur. Belə. İndi bunu nə edirik? Aşırı dəmə qoyduğumuz kimi, amma parça lazım deyil. Deməli, xodunu da safsiyem az veririk. Və qoyuruq harcısa bir 10 dəqiqədə dibi tutana kimi qalsın. Ondan sonra göstərəcəm. Artıq bizim yeməyimiz hardasa bir 10 dəqiqə, bax belə bu vəziyyətdə qaldı.
altını keçirdim. Deməli dibini əgər istəyirsinizsə lap belə qazmaq tutsun, biraz da qoyursunuz, dibi qazmaq tutsun. Mənə bu bəsdir, yəni bəs edər. Baxın, burada yapışmaq söhbəti yoxdur. Görün necə qəşəng hamısı. Bax bu videonu çəkməkdə məqsədim odur ki, yəni bu vermişili bəziləri deyir ki, biz pişiririk, bizdə kaşa kimi alınır. Amma yox, bunu düzgün pişirsə sizdə kaşa kimi alınmaz. Qəşəng alınar, bax belə dəndən alınar. Necə ki, məndə alınıbdır, sizdə də elə alınar. Pişirib biz deməli burada qablaşdırdıq. Baxın. Yəni burada ya bişməmək söhbəti yoxdur ümumiyyətcə. Buna da qarnir, kotlet eləyə bilərsiniz, toyuq əti qızarda bilərsiniz. Nə istəsəz də kimin ürəyindən nə keçir onu da edə bilər. Ümumiyyətcə bunun qarniri müxtəlifdir. Yəni evdə zövqə bağlıdır. Mən burada sırf klassik vermişili necə qızarıb bişirmək lazımdır ki, o bir-birinə yapışmasın. Ona görə bu videonu çəkdim. Çox sağ olun izlədiyinizə görə. Sağ olun.